Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sabiq sədri Vasif Talıbovun böyük oğlu Rıza Talıbovun əməkdar artist Müğənni Röyə Ayxana 8 milyonluq mülk hədiyyə etməsi barədə xəbərlər yayılıb. Bəzi kütləvi informasiya vasitələrdə və sosial şəbəkələrdə tirajlanan bu iddiaya görə Bakı Buzovna yolunda Zaqulba prospektində yerləşən həmin dəbdəbəli saray 20 sot torpaqda inşa olunub. Qeyd olunur ki, Röyə Ayxan Naxçıvanda 2019-cu ilin avqustunda konsert verib. Bu konsertin təşəbbüskarının da Rıza Talıbovun olduğu bildirilir. Hətta Röyə Ayxanın vaxtilə Rıza Talıbovun sevgilisi olduğu da iddialar sırasında vurgulanır. Oxu24.com xəbər verir ki, Moderna saytı iddialara münasibət öyrənmək üçün əməkdar artist Röyə Ayxanla əlaqə saxlamağa çalışıb. Müğənninin özü ilə danışa bilməsək də, prodüseri telefona cavab verib. Röyə Ayxanın prodüseri Kənan Bayramov açıqlamasında deyib ki, yayılan xəbərlər şayədir və həqiqəti əks etdirmir. Belə bir şey olmayıb. Rıza Talıbov Röyə xanıma heç bir mülk bağışlamayıb. Siz bu cür məlumatlara hələ də necə inanırsınız? Xatırladaq ki, Rıza Talıbov hazırda Dövlət Miqrasiya Xidmətinin Vətəndaşlıq Məsələləri Baş İdarəsinin rəisi 3-cü dərəcəli Dövlət Miqrasiya Xidməti müşaviridir.